Salamun aleykum və rəhmətullah. Ən çox verilən suallardan biri də budur ki, qədər gecələri haçandır. Baxın, bunu deyirik, imkan daxilində paylaşın ki, hər kəsin məlumatı olsun. Ümumi bir qayda hər ildə təkrar olunur. O da nədir? Ramazan ayının 19-cu gecəsi, 21-ci gecəsi və 23-cü gecəsi. Ki bu il dediyim günlərin gecəsinə təsadüf edir. Yəni 20 aprel, 22 aprel, 24 aprel. Bu dediyim günlərin gecəsi qədir gecələridir.